Turkish Lunar Mission'ı uzaya göndereceğiz. Мы должны стремиться именно к запуску. Bu tür işbirliklerimize devam edeceğiz. Bakıda keçirilən Kosmik Texnologiyalar Konfransının ikinci günündə yerin uzaqdan müşahidəsi, telekommunikasiyalarla bağlı son inkişaf tendensiyaları və texnoloji yeniliklər müzakirə olundu. Mərkəzi Avrasiyanın regional kosmik gücə çevrilməsi üçün ciddi təklif və həllərlə çıxış edildi. Cənubi Qafqaz regionunun hub'ı rolunu oynayan Azərbaycanla kosmik sənayinin inkişaf etdirilməsi üçün birgə fəaliyyətə dair sənədlər imzalandı. Uluslararası alanda Azerkozmos çok iyi işler yapıyor. Biz Monaco şirketi olarak, Monacosat olarak kendi şu anda hem uydumuz var Orta Asya'yı kaplayan ve tüm Avrupa'yı kaplayan Monacosat 1 ve yeni uydular yapmaya başladık Monacosat 2 gibi. Bu uydularla karşılıklı işbirliği anlaşması yaptık biraz önce. Karşılıklı birbirimizin kapasitelerini kullanmak, birbirlerimize marketing açısından da destek olmak, Space Industry yönündeki işbirliğimizi geliştirmek istiyoruz. Strateji təkliflərdən biri qardaş ölkədən gəldi. Türkiyənin Tubitak şirkətinin beynəlxalq missiyaların həllinə hazır olduğu vurğulandı. Şirkətin Azərbaycanda kosmik sektorun təşəkkülünə dəstək və müvafiq təcrübə mübadiləsində maraqlı olduğu dilə gətirildi. Aslında önümüzde çok önemli fırsatlar var Azerbaycan ve Türkiye arasında. Burada çok önemli bir birikim elde ettik. Bu birikimleri biz aslında Türkiye Cumhuriyetlerle de paylaşmak istiyoruz. Hem beraber ortak projeler yapabiliriz hem de gelecekte başka ülkelere olan bağımlılığımızı da azaltabiliriz. Biz bu yolda çok önemli bir aşama kaydettik. İnşallah gelecekte beraber daha farklı projelerde çalışarak bu elde ettiğimiz birikimi Türkiye Cumhuriyetlere başta Azerbaycan olmak üzere aktarmak bizim için çok önemli bir amaç aslında. Kosmik Texnologiyalar Konfransının növbəti ev sahibi Özbəkistanın hədəfi isə orbitə peyk buraxılışını həyata keçirməkdir. Bu məqsədlə rəsmi Bakının təcrübəsinin Daşkəntin də diqqətini çəkdiyi açıqlandı. Казахстан, Таджикистан, Туркменистан, Azerbaycan. Qazaxıstan, Tacikistan, Türkmənistan, Azərbaycan artıq uzun müddətdir ki, kosmik agentliklərə sahibdirlər. Həmçinin öz peyklərini orbitə göndəriblər və bəzilərini artıq dəyişiblər. Yəni biz onlardan öyrənə bilərik. Hazırda ikinci hüb stansiyanı inşa edirik və ümid edirəm ki, Azerkosmosla imzalanmış memorandum bizim ölkələr arasında daha sıx əməkdaşlığa təkan verəcək. Düşünürəm ki, kosmik sahədə irəliləyiş əldə etmək istəyən bir ölkə hər şeydən əvvəl imkanlarını nəzərdən keçirməlidir. Məsələn, Azərbaycan peyk buraxılış edibsə, biz bunu həyata keçirmək üçün daha qısa yolu nəzərdən keçirməliyik. Biz peyk buraxmaq istəyirik. Buna görə də bu işə maliyyə və insan resursları ayırmalıyıq. Yəni biz ən optimal yolları axtarıb tapmalıyıq ki, peykin buraxılışını daha qısa zamanda həyata keçirək. Biz bu platformanı Mərkəzi Avrasiya regionunda müzakirələr, ünsiyyət və şəbəkələşmə üçün əsas yer olaraq formalaşdırırıq. Bu, son 4 ilin ən yaxşı platformalarından biridir. Tədbirə 400-dən çox iştirakçının qatılması kosmik sektorun inkişafının göstəricisidir. Gələn il konfrans artıq yenidən Özbəkistana qayıdacaq və ümid edirik ki, bu konfransda iştirakçıların sayı daha da artacaq və bu, regionumuza dair müzakirələr üçün əsas platforma olaraq inkişaf etməyə davam edəcək. Tədbirdə mütəmadi təmsil olunan Birləşmiş Ərəb Əmirliklərinin mütəxəssisləri Azərbaycanla kosmik sektor üzrə əməkdaşlığın fəal dinamikası və genişləndirilməsinə ümid edir. Ötən il keçirilən COP29 çərçivəsində Bakıda kosmik sahə liderlərinin sammitinin keçirilməsini əlamətdar hesab edən Birləşmiş Ərəb Əmirliklərinin təmsilçiləri COP-un kosmik əməkdaşlığı üçün körpü yaratdığına işarə etdi. Birləşmiş Ərəb Əmirlikləri Kosmik Agentliyi olaraq bizim rolumuz sektoru dəstəkləmək və özəl sektora inkişaf etmələri və bizneslərin davamlı olmasını təmin etməkdir. Biz artıq bir neçə ildir ki, bu tədbirlərdə təmsil olunuruq. Burada gəlib yenilikləri paylaşır və digərlərinin nələr etdiklərini öyrənirik. Düşünürəm ki, bir çətir altında kosmik proqramlar arasında sinergiyalar tapmaq və yeni əməkdaşlıq üçün qapıları açmaq çox önəmlidir. Ümid edirik ki, bu tədbir daha da böyüyəcək və dünyanın hər yerindən beynəlxalq oyunçuları bu prosesin bir hissəsi olmağa cəlb edəcək.
Güclü hüquqi baza və aydın strateji baxışın formalaşdırıldığı Kosmik Texnologiyalar Konfransının növbəti mərhələsi 21-22 aprel 2026-cı ildə baş tutacaq. Zeynəb Mirzəyeva, Azər Qarayev, Real.